Mən azyaşlıların ümumiyyətlə sosial şəbəkələrdə iştirak etməyinə etiraz edirəm, narazıyam. Ümumiyyətlə, olursa mən yaxşı olar. TikTok-u vapşı. Müəyyən dərəcəli içəriklərə, məzmunlara bir qadağan gəlsə yaxşı olar. Telefonlar, planşetlər dərs üçün istifadə olunmalıdır. Mən buna çox belə 250 səsi verirəm. Dünyanın bəzi ölkələrində 16 yaşdan aşağı şəxslərin sosial şəbəkələrə əl çatanlığına məhdudiyyətlər tətbiq olunur. Bir çoxları bu təşəbbüsü yüksək qiymətləndirsə də, əksəriyyət bununla razılaşmaq istəmir. Maraqlıdır, bəs eyni prosesin Azərbaycanda tətbiqi cəmiyyət tərəfindən necə qarşılanır? Suallarımıza cavab tapmaq üçün paytaxt sakinlərinə üz tutduq. Tamamən qadağa yox, çünki günümüzdə dünya ilə əlaqə saxlaya bilmə vasitəsi sosial media, amma müəyyən dərəcəli içəriklərə, məzmunlara bir qadağan gəlsə yaxşı olar. Yəni müəyyən qədər qısıtlansa olar, amma tamamilə qadağa doğru olduğunu düşünmürəm. Yəni belə sosial media həm də insan kognitiv düşüncəsini inkişaf elətdirir açıqcası. Daha fərqli baxış aspektlərini öyrənirsiniz, daha fərqli yanaşmalara açıq olursunuz. Yəni bunun üçün çox yaxşıdır. Üstəlik gündəmi, baş verənləri rahatlıqla təqib edə bilmək üçün də çox yaxşıdır. Amma siz desəniz ki, tamamən qadağan edirik, o zaman yanlış olar. Görmədikləri şeyi burada görə bilirlər və tətbiq edə bilirlər. Ona görə müəyyən dərəcədə qısıtlansa yaxşı olur. Ümumiyyətlə, olursa mən yaxşı olar. TikTok-u vapşı. Amma qaldı uşaqları sosial şəbəkəyə girməməyi əla olur. Səbəb də o üçündür ki, gəncin, uşağın bütün günü məşğuliyyəti nədir? Dərs oxumaq. Dərslər də o qədər çoxdur ki, vaxt mümkün deyil. Bax, bunlar indi dərsdən çıxırlar, 2 saatdan sonra yenə də dərsə gedəcək. Bir də axşam 7-də gələcək. Bunu əgər eləməsək, savadı olmayacaq. Əsas təhsilli idmandır. Başqa mənə elə gəlir ki, düzgün deyil, vaxt hədərə gedir. 16 yaşlı uşaq özünü biraz dərk eləməyə başlayan bir uşaqdır. Ümumiyyətcə 13-12 yaş ərzində olan uşaqların valideyn nəzarəti altında bu şəbəkələrdən istifadə eləməyə məncə daha uyğundur. Amma valideyn nəzarəti altında. 16 yaşında uşaq məncə artıq özünü dərk eləyib, yeniyetməli çağındadır. Məncə istifadə eləməyə tam normaldır mənim fikrimcə. Mən azyaşlıların ümumiyyətlə sosial şəbəkələrdə iştirak etməyinə etiraz edirəm, narazıyam. Bir müəllimə kimi də deyə bilərəm ki, qəti qadağan olunsun. Ümumiyyətlə, çox azyaşlıların sosial şəbəkələrdə ifrat dərəcədə bu hər şeylərin göstərilməsinin tamamilə əleyhinəyəm. Məsələn, özüm də heç birinə girib baxmıram. Elə şeylər olanda vərədliyib keçirəm. Mən bu sorğunu dəstəkləyirəm. 16 yaşdan aşağı uşaqların sosial şəbəkələrdən istifadəsi məncə də qadağan olunmalıdır. Yəni, telefonlar, planşetlər dərs üçün istifadə olunmalıdır. Dərsdən kənar istifadə artıq sosial şəbəkələrə yönələndə artıq dərsdən kənar istifadə olunur və bu da məncə yaxşı deyil. Yəni, əsas bizdə bu dəqiqə təhsil önəmlidir. Yəni, 16 yaşdan aşağı uşaqlar təhsilə daha diqqət etməlidir ki, 16 yaşdan sonra da yəni bizim gələcəyimiz, yəni mən özüm də gənc bir adam olaraq, yəni gələcəyimiz təhsildən asılıdırsa, yəni sosial şəbəkələrdə vaxt keçirməkdənsə təhsillə bağlı daha lazımlı şəbəkələrdən istifadə etmək lazımdır. Mən istəmirəm ki, 16 yaşdan aşağı TikTok bağlasa pis olacaq. TikTok baxa bilməyəcəyik. Bu düzgün deyil, akkauntu bağlayırlar. Sosial şəbəkələrdə 16 yaşına qədər sual belədir ki, hərə öz səhifəsini açmaq qadağan olunmalıdır. Mən buna çox belə 250 səsi verirəm. Çox gözəl bir plandır. Bu plan həyata keçsə, lap yaxşı olur. Sosial şəbəkələrdə dediyiniz kimi 16 yaşından aşağı uşaqlara qadağalar olub. Məncə çox yaxşı fikirdir. Çünki ən az 18 yaşından sonra olan uşaqlar üçün nəzərdə tutulsa sosial şəbəkələr daha yaxşı olar.